Burada inşallah bir dənə də sual vermək Ha, buyur istəyərdim. axı, buyur. Bəzi insanlar deyirlər ki, qadınla arxadan əlaqədə olmaqda heç bir problem yoxdur. Çünki bu barədə açıq-aydın dəlil varid olmur və bunu etmək mübahdır. Yəni insan bunu edərsə heç bir günah daşımır və buna aid Quranın Bəqərə surəsindən dəlil gətirirlər və qadınların sizin tarlanızdır. Tarlanızı necə istəyirsinizsə yaxınlaşın. Bunu necə cavab vermək olar? Və şək yoxdur ki, qardaş, yəni bu şübhədir və bu şübhə batildir. Yəni, qadınla arxadan əlaqədə olmaq Quran və sünnə ilə, həmçinin yəni, sahabələrin və tabinlərin və onlardan sonra gələnlərin sözlərinə əsasən haramdır. Yəni, Quran və sünnə əsaslanaraq deyilir ki, yəni, bu əməl haramdır. Məsələn, Quranda olan dəlillərdən və həmçinin təfsir alimlərinə baxsaq, məsələn, Allah təbarəkə və təala buyurur ki, فَأْتُهُنَّ مِنْ حَيْثُ أَمَرَكُمُ اللّٰهِ Allahın sizə buyurduğu yerdən onlara yaxınlaşın. Allahın sizə buyurduğu yerdən onlara yaxınlaşın. İmam Qurtubi Rahimullah bu ayənin təfsirində buyurur ki, ey, yəni, fi heythu əmarakumullahu ta'ala və huvəl qubul. Allahın sizə buyurduğu yerdən, yəni, qadını fərcindən, yəni, qabaq tərəfdən onlarla yaxınlıq edin. Və həmçin İbn Kəsir Rahimullah buyurur ki, yəni, İbn Abbas, Mücahid və başqaları deyirlər ki, yəni bu ayənin yəni izahında, təfsirində deyirlər ki, yəni fərcindən. Həmçinin Şeyx Said Rahimehullah həmən bu ayənin Nisa'akum harthun lakum fa'tu harthakum an shi'tum. Qadınlarınız sizin tarlanızdır. Tarlanıza nə dəhər istəyirsinizsə yaxınlaş. Yəni bu ayənin təfsirində buyurur ki, Rahimehullah Şeyx Said və fihi dəlil ala tahrimil watafid dubur. لأن الله لم يبح إتيان المرأة إلا في الموضع الذي منه الحرث. Ayə dəlalət edir ki, yəni bunu Şeyx Sadi deyir, rahimullah, arxadan əlaqədə olmaq haramdır. Çünki Allah təbarəkə və təalə yalnız hərf olan yerdən icazə verib. Hərf isə ərəblər yəni bu sözü əkin yerinə deyirlər. Yəni yeri şumluyursan, əkirsən və oradan nəsə çıxır. Ərəblər də hərf, yəni ərəblərdə hərf bu mənadadır. Amma ayədə məqsəd odur ki, necə ki bunu, yəni İbn Abbas, yəni İbn Abbasa rivayət olunur ki, o yer ki, o yerdən uşaq doğulur. Yəni tarla. Aydındır? Yəni tarla deyildikdə uşağın əkildiyi yer qəsd olunur ayədə. Aydındır? Necə ki Allah Taala buyurur ki, yəni qadınlar sizin tarlanızdır. Yəni tarla, yəni burada tarla deyildikdə, yəni uşağın əkildiyi yer qəsd olunur. Hansı ki, yəni bu hamıya məlumdur. Yəni bunda şək gedən yoxdur. Və bəzi cahillər və ya qəlbi xəstə olanlar yəni Allah təbarəkə və təalənin bu sözündən qadınlarınız sizin tarlanızdır. Tarlanıza necə istəyirsiniz yaxınlaşın. Yəni elə başa düşüblər ki, nə təhər istəyirsiniz də yaxınlaşın. Yəni bu ayədən elə yəni elə məna çıxardıblar ki, bu ümumidir və bura arxa orqana daxildir. Yəni bu batildir və bunda şək yoxdur. Təsəvvür edin, Allah təbarəkə və təalə qadın heyz olarkən, yəni onunla əlaqəyə girməyi icazə verməyibsə. Allah təala buyurur ki, ayədə وَيَسْأَلُونَكَ عَنِ الْمَحِيضِ قُلْ هُوَ أَذًى فَاَعْتَزِلُوا النِّسَاءَ فِي الْمَحِيضِ وَلَا تَقْرَبُوهُنَّ حَتَّى يَطْهُرْنَ Yəni, səndən heyz barədə soruşurlar, heyz barəsində. De ki, bu əziyyət verici bir haldır. Yəni, heyz əziyyət verici bir haldır. Heyz vaxtı qadınlardan cinsi əlaqədən, yəni kənar olun və pak olmayınca onlarla yaxınlıq etməyin. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, yəni əgər halal olan bir yerdən heyz vaxtı əlaqədə olmaq olmazsa, yəni əziyyətə görə, çirkinliyə görə və s. yəni başqa hikmətlərə görə, deməli daha layiqdir ki, arxa orqandan icazəli olmasın. Çünki orada bu fəsadlar daha çoxdur. Aydın oldu. Yəni Şeyxülislam İbn Teymiyyə rahimehullah bu cür izah verir. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, bu dörd, yəni bu əməl dörd məzhəbdə də haramdır, deyir rahimehullah. Və nə qədər hədislər gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu əməli haram edib, qardaşlar. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, məl'unun mən ətəm ra'atəhu fi duburiha, qadına arxadan yaxınlaşan lənətlənib.
Yəni hədis səhihdir. Və başqa bir hədis gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, qadına arxadan yaxınlaşan fəqat bəriyə mimmə ənzəlallahu alə Muhammed. Hər kim qadına arxadan yaxınlaşarsa, artıq Muhammed sallallahu əleyhi və səlləmə nazil olandan uzaqdır. Aydın oldu? Və həmçinin başqa bir hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə yənzurullahu ilə raculin cəmə əmrətəhu fi duburiha." Allah Taala qadını ilə arxadan əlaqəyə girən kişiyə baxmayacaq. Hədisdir. Və bu hədislər hamısı səhidir. Ona görə dəqiq bilinən məsələdir ki, hansı ki burada ixtilaf etmək olmaz. Yəni, qadınla arxadan əlaqədə olmaq böyük günahlardandır. Və hətta sələflər deyərdilər ki, bu küfürdür. Yəni, deyirdilər ki, kim qadınla arxadan əlaqədə olarsa, artıq küfür etmiş olur. Lakin bir məqamı qeyd edeyim. Əgər görsəz ki, məzhəblərdə və ya hansısa bir alim buna icazə verir və ya haram saymır, yəni artıq bilin ki, bu elə məsələdir ki, bu barədə yəni əlimizdə nas var. Yəni, Quran sünnədən açıq-aşkar dəlillər var. Və məhz buna görə də heç bir alimin sözünü dalınca getmək olmaz, qardaşlar. Yəni, dəlil olan yerdə heç bir tərəfə meyl etmək düzgün deyil. Və başqa bir tərəfdən, o alimlər ki, deyib, arxadan qadınla əlaqədə olmaq caizdir, o alimlərin sözü yozulur arxa tərəfdən qadının fərcinə yaxınlaşmağa. Aydın oldu, yəni buna da diqqət etmək lazımdır. Yəni, bu ümumiyyətlə, bu sualın cavabı idi. Yəni, və şək yoxdur ki, bu əməl haramdır və bununla kifayətlənək və Allah təbarəkə və təala istəyirəmkən işləməriz faydalı etsin və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.